Ateşte bot kampa düşmüş ha. Ay dünya bilmiyoruz ha. Yo. Atom bot kampa düşüyor. Ha. Kim yantım yanında? Oo. Gözler. Sağımda tim, sonunda tim. Çöndüm sağa tap tap tap. Okay. Onlar ne oldu? Lobi. Solda biraz mutlanmıştılar. Mənim tapancam var. Tapanca M4'üm var. Tapanca M4. Taxtım M4'e 8-2 spray 4'ü de hazırdı. Taraf gördüm bir tane maşından bastılar. Tim. Ama mənim bilmirsən sən. Botkamı bastılar. Taraf onları çektim qabağlarına. Bir tane spray maşın patladı. 4. 12 kil elədi. Geçtim. Paradaysa tərəf dedim. Yönelim biraz da kil oradan alın. Döndüm Paradaysa. Haydi. İki neyin bayi mənə gözləyir. Hərəsində 4 nəfər. Taraf bir neyin sibri bir hazır. Çekdim ABM'ni. Qoydum 6x'i taraf. Spray hazır. Hazır. Ha. Necə kil oldu? Ezon 16. 16 kil oldu. Ha. Bir yana dedim dedim ya Paradaysa. Ay gəlmişəm də. Dedim oturdum bunların bayilərinə. Sürdüm Paradaysa. Nə olsa yaxşıdır. İki dənə pısıcı. Mənə gəzir də indi gəlmişim, mən gəlib bunları öləcəm. Çəkdim silahı, tap tap tap. Getdilər lobiyə. Necə kilo oldu? Elədi 18. 18 kilo oldu? Hə. Hələ tələsin. 18 kilim var, 60 nəfər adam qalıb. Oh! Buradan nə çıxar? Rekord çıxar. Rekord, bir də qəşəng video. Tələsmə. Dedim nə edeyim? Basım təzədən bot kampa, təzədən bot kampa gələnlər var da, amma qədər taktik IQ. IQ var axı məndə. Sürdüm bot kampa, gördüm 4 nəfər mənim. 4 nəfər. Sən dedim ha, bunlar mənim üçün 22 kilo mənim üçün bunlar qoyublar. 18 var mıydı? Hə. Bu da neçə oldu? 22 oldu. 22, hə. Tap tap tap. Tap tap. Ne oldu? Bilirsən də tap tapdı da məndə. Absolut. Çəkdim, gördüm mənim üçün mənim One Man Squad oynayacağım da, hə. Geri, hə. Taraf taraf 22 kilo oldu. Hə. Dedim ha, yox ya bu belə olmayacaq. Hə, adam mı qalıb? Biraz o NBA'ladım gördüm adam yoxdur. 10 nəfər qalıb. 22 kilim var, 10 nəfər qalıb. Məyə çıxsaq 9 nəfər. Oo. Hamısı. Nə olur bu? 9 31 kil. Oo. Mənim rekordum gəlir də. Hə, dedim bir dənə alan cıbbala adam çox. Nə etməli lazımdı? Biraz sürünmək lazımdı. Çünki 22 kilim kil var. Hə. Dedim yox. Dedim yox. Dedim yox. Mən sürünə bilmərəm. Qalxdım da attım sağa, sola, attım sağa, sola. İkisi getdi. Ooo, qəşəng. Yerin görmədim. 24 oldu. Attım sağa sola, attım sağa sola. İkisi də getdi. Neçə oldu? 26 kilo. Taraf bunlar bir-birini attı. Bunlardan da biri getdi. Qaldı bir nəfər. Bu kim olsa yaxşı be. İlan. İlan. Dedim bunu da alacağım da, bu da qaçmaz. Çəkdim ABM'ni, gördüm də ağzın dibindən mənə meyil edir. Və ilanlayır, bir anda mənə gəlmişi bilmirəm, IQ da məndə nə qədər. ABM'ni hoşum sıxıram AVM ilə, görürüm ağza göz kürəyim verir, nə bilim tabasım verir. Hoşumda oynadır da, deyir ki, mənə al. Hə. Oturdum bayqiyə. Bayqiyə atırdım, nə olsa yaxşıdır. Nə olsa? Bayqinin bezini qıtarım. Dedim ona bayqin atır. Hə. Hə, tələsmə. Bastım, nə basmıyor, basmadım orada. Orada çox bastım, bir dəqiqə. Orada şey elədim, bayqədə bezini qıtarmışdı da. Hə. Hə. Bakın da benzin kurtarıp dedim piyada bas. 500 metr gedirəm. Bəs alan balacaydı axı. İndi alan balacaydı, mən alanın qramında gəzirəm də, fırlanıram ki adam tutum da. Radar attım. Radar bu arada bootcampda olmur. Şeyde şarafda getirmeyiblər onu. Yox, eləm. Onda radar olmayıb, bomba olub, mənim taktik səhvi. Hoşum dedim, sürürəm, adam tapdım da, hoşum yaxınam da adama. Yaxın. O sürünür, mən sürünürəm, bak beləyik. Bak beləyik. Belə. Bak beləyik dostlar, bak belə. Dedim bu mənimdir. Yani bu neçə kilim var? Neçə kilim var? 26. 26 kilim, 27 kilim var. Hə. Bəs sizdə videom var izləyicilərimə. Bəsimdir. Bizdə qəşəng bir video. Sıxdım, o sıxır mən sıxıram. O sıxır mən sıxıram. O sıxır mən sıxıram. Hə. Taraf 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 aldım. 27 kil 1000. Oo. Nə donadı? Çıqqır mıqqır. Nə donadı? Çıqqır. Çıqqırtınır mıqqırtınır. Hə, ondan aldım hoşum. Getdi. Hə. Nə olsa yaxşıdır. Nə olsa? Qaydı başıma. Ata uzun oldu. Ama heç nədə bot kampa düşdüm elə. Oradan düşdüm elə uzaq. Həm bildim həm iki kimi. Həm şey olduğu kimi. Həm paraşütü ölür səni həm. Paraşütdən düşdüm elə. Paraşütü açdım elə mənə vurdular. Ay əzbərləmişəm. Heç nədə. Əzbərləmişəm onu.